Bəli, bir hörmətli izləyicimiz yazır. Salam doktor. Bir kişinin ailəsi, övladları olduğu halda, ailəsinin hər şey qaydasında, intim həyatı da yerində niyə yenə gözü kənarlarda olur, başqa münasibətlərə açıq olur? Bunun ilk əlaməti sizə aşiq olmamasıdır. Və yaxud da haçansa aşiq olub, indi artıq o sevgi bitibdir. Ola bilər sizi çox istəsin, sizə hörmət eləsin. Yəni burada mənim bir sözüm yoxdur. Lakin aşiq olmayan kişi adətən xəyanətə meyilli olur. Bu işin birinci tərəfi. Bunun ikinci tərəfi də var. Ola bilsin ki, kifayət qədər sizin yanınızda özgüvənli deyil. Yəni siz statusça, bilikçə, bacarıqça, hətta qazancsa ondan üstünsünüz. Bu da ola bilər. Elə olanda kişi özünü kompleksli və özgüvənsiz hesab edir. Və nə edir? Başqa qadınlara yanaşmağa başlayır ki, hansı ki ondan aşağı statusda olsun ki özünü orada kişi kimi hiss eləyir. Bir üçüncü səbəb də sizin aşırı fədakar olmağınızdır. Aşırı fədakarlıq kişinin gözündə belə bir durum, belə bir qadın adiləşməyə başlayır. Yəni hər şeyi əldə eləmək çox asandır. Yəni sizi əldə eləmək çox asandır. Hər şeyə razılaşırsınız. Bir dediyini iki eləmirsiniz. Belə bir durumda qadın kişi üçün artıq nədir? Çəkici hala gəlmir. Bir dördüncü məsələlərdən biri özünüz də bilmədən dəyərsizlik duyğusu öz üzərinizdə daşıyırsınız. Yəni uşaq vaxtından olan travmalardır, sevgi aclığı var sizdə və hər şeyi daha çox almağa çalışırsınız. Daha çox əldə eləməyə çalışırsınız. Daimi güclü qısqanclıq, qorxu içərisində yaşayırsınız ki, siz onu itirə bilərsiniz. Yəni belə olanda da gec-tez kişi bu söz söhbətlərdən bezir. Bir digər məsələlərdən biri ana kimliyi ilə bağlantılıdır. Yəni qadın bəzən ana kimliyinə soyunur, belə deyək, və öz həyat yoldaşına sanki övladıymış kimi rəftar eləməyə başlayır. Nə bilim, paltarını geyin, sənə soyuq olar, sənə demədim filan şey eləmə. Sanki elə bil ki, tənqid edəndə də öz balaca övladını tənqid edir. Belə məsələlər varsa, kişi təbii ki, nədir? Sağa sola gedəcək. Gözü orada burada oynayacaq. Diqqətinizə görə minnətdaram. Sağ olun.